Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin sabiq şöbə rəisi Zakir Əlibaboğlu İsmayılov həbsxanada dünyasını dəyişib. Ədliyyə Nazirliyinin penitensiar xidmətindən verilən məlumata görə İsmayılov müxtəlif xroniki xəstəliklərdən eyni zamanda ağır formalı diabet, arterial hipertoniya, kəskin ürək və qandamar çatışmazlığından əziyyət çəkirmiş. Zakir İsmayılov MTN-də şöbə rəisi işləyib. 2015-ci ildə o vəzifəsindən çıxarılıb və istifaya göndərib. DTX Zakir İsmayılov xarici xüsusi xidmət orqanlarına işlədiyi barədə sübutlar aşkarlamışdı. Bu işdə İsmayılov heç də tək olmayıb, onun həyat yoldaşı Nəzakət İsmayılova da Zakir İsmayılovla əlbir olub. DTX-nın yaydığı məlumata görə Zakir İsmayılov işlədiyi dövrdə Azərbaycanın dövlət təhlükəsizliyi və milli maraqları zərərinə fəaliyyət göstərib. Tutduğu vəzifələrə görə ona məlum olan, habelə əldə edə bildiyi əks kəşfiyyat fəaliyyəti üzrə sənədləri, şəxsi heyət barədə və digər məxfi məlumatları 2015-ci ildən etibarən təqaüddə olduğu dövrdə isə keçmiş əlaqə və imkanlarından istifadə edərək təhlükəsizlik orqanlarında baş verən dəyişikliklər barədə məlumatları Azərbaycan xüsusi xidmət orqanlarına qarşı kəşfiyyat işlərinin mümkün üsulları barədə təhlillərini müntəzəm olaraq xarici xüsusi dövlət orqanına təqdim etməklə dövlətə xəyanət edib. İsmayılovun gizli və şifrəli yazışmaları, səs yazıları, eyni zamanda flash kartlar tapılıb. 2020-ci ildə Bakı Hərbi Məhkəməsi Zakir İsmayılovu 19, həyat yoldaşını isə 10 il müddətinə azadlıqdan məhrum etmişdi. Hərbi prokuror Xanlar Vəliyev isə bu hökmdən protest verib və Bakı Apellyasiya Məhkəməsi onun cəzasını ağırlaşdırıb ömürlük həbslə əvəzləmişdi. Xəzər dənizində Qərbi Azəri platformasının yaxınlığında 200 metrə yaxın dərinlikdə yerləşən neft kəməri sualtı müşahidə aparatı ilə yoxlanılarkən insan qalıqları və sümükləri aşkar edilib. İnsan qalıqları və sümükləri xüsusi konteynerlə suda çıxarılıb, çıxarılan qalıqlara baxış zamanı onun kəskin çürməyə məruz qalmış bədəninin bir hissəsi olmayan şimidi olduğu aşkarlanılıb. Tapılan şəxsin əynində 4 ədəd köynək olub. Baş prokurorluqdan verilən məlumata görə tapılan kişi meydinin qalıqları 2015-ci ildə itkin düşmüş Bəhmən Cəfərova məxsusdur. Xatırladaq ki, 2015-ci il dekabrın 4-də fırtına zamanı neft daşları dəniz yatağında estakadada yaşayış köşkü uçmuşdu. Bəhmən Cəfərov da içəridə olan 3 nəfərdən biri idi. Onlardan biri olan Cavad Xudaverdiyevin cəsədi 2016-cı ilin fevralında tapılmışdı. Ermənistan ordusunun törətdiyi təxribat nəticəsində Azərbaycan ordusu daha bir əskərini itirdi. Belə ki, dünən gecə saatlarında Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində Ermənistan silahlı qüvvələri növbəti təxribatını törədib. Nəticədə əskər Əliyev Aysif Aydiloğlu şəhid olub. Şəhid olan hərbi qulluqçumuz Siyazyan rayonunun Zabrat kəndində anadan olub. Aysif Əliyev ötən ilin iyulunda hərbi xidmətə başlayıb. 2022-ci ilin yanvarında isə xidmətdən tərxis olunacaqmış. Bugün səhər 9 radələrində Şuşa rayonunun Daşaltı kəndi ərazisində bərpa və quruculuq işləri ilə məşğul olan şirkətlərin əməkdaşları İsmayıllı rayon sakini Vüsal Gəndiyev və Qobustan rayon sakini Orxan Xanatov xidməti işlərini yerinə yetirərkən erməni hərbi birləşmələri tərəfindən basdırılmış mina partlaması nəticəsində həlak olublar. Daxili İşlər Nazirliyi faktı təsdiqləyib. Faktla bağlı prokurorluq əməkdaşları tərəfindən araşdırma aparılır.
Lənkəran şəhərində maraqlı olay baş verib. Belə ki, vətəndaş işığı kəsildiyi üçün Azərişığın əməkdaşının maşınına od vurub. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin Cənub Regional Enerji Təchizatı və Satış İdarəsində baş verən hadisə ilə bağlı açıqlamada deyilir ki, hadisəni törədən Lənkəran şəhər sakini Əliyev Sabirə məxsus Gülgər Sexində 2020-ci ilin aprel ayında sayğaca baxış keçirilən zaman kənar xəttdən istifadə etdiyi aşkarlanıb və ona nəzarətçi mühəndis Kərimov Rauf tərəfindən akt yazılıb. Daha sonra Azərişıq Açıq Səhmdar Cəmiyyətinin əməkdaşı həmin abonent tərəfində fiziki təzyiqə məruz qalıb. Həmin şəxsin bu əməli ilə bağlı hələ o vaxt yerli polis orqanına müraciət edilmişdi. Sonradan məhkəmə zamanı tərəflər arasında barışıq elan olunmuşdu. Bugün isə Əliyev Sabir səhər saat 08:05 radələrində idarə binasının yaxın gələrək Azərişığın əməkdaşı Kərimov Rafa məxsus Lada markalı avtomobilinə od vurub. Hadisə nəticəsində avtomobil demək olar ki, tamamilə yanıb. Hadisəni törədən Əliyev isə hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Yanğın zamanı Rauf Kərimov ikinci dərəcəli yanıq xəsarətləri alıb və həkimə çatdırılıb. Eyni zamanda ona və ailəsinə məxsus olan sənədlər də tamamilə yanıb. Və sonda dekabrın 10-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Ara bir tutulacaq, əsasən yağmursuz keçəcək. Axşama doğru bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Gecə və səhər duman olacaq. Mülayim cənub-qərb küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-8, gündüz 12-14, Bakıda gecə 6-8, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz olacaq. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacaq. Ayrı-ayrı yerlərdə isə duman olacaq. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-7, gündüz 10-15 dərəcə isti. Dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti. Gündüz isə 3-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.